Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Əlimzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəylə ölkə gündəmində baş verən hadisələrlə bağlı müzakirə aparacağı. Bu arada kanalımıza abunə olun və verilişlərimizdən anında xəbərdar olmaq üçün bildiriş butonunu basın. Əli bəy, xoş gəlmişsiniz. Xoş günümüzə gəlin. Əli bəy, başlayaq elə son günlərin ən qızğın mövzusu deputatımız Rafael Cəbrayılovun adının hallandığı borc məsələsində, hansı ki, o mandatını belə deyək, girov qoyub və o pulu götürüb. O bunu qisməndə olsa etiraf etsə də, amma son audio-video yazılar bunu tamamilə təsdiq etdi. Aha. Buna sizin münasibətiniz? Bu sizin deputatınız Rafael müəllim. Bizim parlament üçün o qədər də qeyri-xarakterik şəxs deyil. Siz bilirsiniz ki, biraz əvvəl parlamentin spikeri barədə, onun maska biznesi barədə, striptiz barı barədə məlumatlar yayılmışdı. Ondan başqa biz bilirik ki, bizim parlamentimiz ümumiyyətcə biznesmenlərdən ibarətdir. Azərbaycan parlamentinin formalaşmasını təyinat üsulu ilə həyata keçirən instansiya bu cür adamların seçilməsinə üstünlük verir. Belə adamları ram etməyi, onları cızıqda saxlamaq çox asandır. Əslində, bu adamlar qarşılıqlı şəkildə, qarşılıqlı maraq şəklində parlamentə daxil olurlar. İzlədirsə, bu haqqında danışılan Cəbrayılov da kimisə vasitəsilə mətbuata nəyinsə hansısa məbləğin müqabilində, 7 rəqəmli məbləğin müqabilində parlamentə düşdüyünü dedi. Yəni, biz zamanında parlamentə rüşvət yolu ilə düşməsi hadisəsini ictimai qaydada müzakirə etmişdik bir cəmiyyət olaraq. Cəbrayılovun da haqqında belə məlumatın yayılması bir daha sübut edir ki, parlamentə nəinki şəxsi keyfiyyətlərə görə təyinat, həm də ki, hansısa maraq müqabilində parlamentə təyinat həyata keçirilir. Maraqlısı odur ki, bu adamlar parlamentə girən zaman hadisə də göstərir ki, deputat vəsiqəsində müxtəlif məqsədlər üçün istifadə edirlər. Bir qismi üçün bu biznesin qorunması indulgensiyasıdır, bir qismi üçün pul götürmək girov vasitəsidir. Əgər bir vəsiqənin qiyməti 3 milyondursa, onun da müqabilində sanki bir girov qoyulmuş kimi bina timsalı, nə bilim, hansısa obyekt timsalı, bunlar həmin vəsiqədən girov məqsədi ilə istifadə edilir. Bu da bir dövriyyə vəsaitidir də sanki. Bu xarakterik haldır. Dediyim kimi, Oktay müəllim, ondan sonra biz bu yaxınlarda İqbal Məmmədovu müzakirə etdik. İndi Rəfa Cəbrayılovun haqqında məlumat çıxıb ortaya. Mən əminəm ki, parlamentdə yenə də bu cür adamlar var. Əslində, bizim parlament bütövlükdə hökumət biznes təfəkkürüdür. Yadınızda isə Siyavuş Novruzov bir qədər əvvəl dedi ki, nazirlər ali qalxdılar. Bəli, elə onu toxunacaqdım. Bu silsilə toxunmuş kimi varsınız. Deməli, bu göstərir ki, Azərbaycan hakimiyyəti bütövlükdə onun hakimiyyət qollarının hansından asılı olmayaraq hamısı bizneslə məşğuldur. Biz bilirik ki, hətta məhkəmə orqanlarında işləyən şəxslərin də, prokuror orqanlarında işləyən şəxslərin də, digər icra qurumlarında və məhkəmə orqanlarında təmsil olunan şəxslərin də, indi məlum olur ki, parlament üzvlərinin də. Yəni, Azərbaycan hakimiyyəti bütövlükdə biznes təfəkkürüdür. Ona görə də bizim Qarabağ məsələmiz həll olmur, ona görə də bizim sosial problemlərimiz həllini tapmır. Bu adamlar Azərbaycan dövlət orqanları məsələsinə biznes strukturu kimi baxırlar. Bir şirkət açırmış kimi gedib parlamentdə otururlar. Bu parlamentdə oturulan kürsünün müqabilində pullar qazanırlar. Əvvəldə görüşür ki, belə məlum olur ki, bunlar kiməsə ödəniş eləyirlər. Yatırım qoyurlar. Yatırım qoyurlar, sonra o yatırımın vasitəsini əldə elədiklər vəsiqə ilə, o kürsü vasitəsi ilə, o nişan vasitəsi ilə, deputat nişanı vasitəsi ilə, parlament kürsüsünün yaratdığı üstünlüklərdən istifadə edib şəxsi talelərini yaşayırlar. Və bunların da əmlakları, bunların da qazandıqları bir növ hakimiyyətin əlində girov vasitəsi olur. Bilirsiniz ki, hakimiyyətlə bunların arasında bir vəsilə də var. Azərbaycanda bir cavabdehlik institutu da var. Rafael Cəbrayılovun 100% cavabdeh adamı var. Azərbaycan parlamentinin uzun illərdir, ən azı 5-ci ildən bu yana formalaşdırılan zaman bir cavabdehlik institutu var. Məmurlardan kimsə bu deputatın sabah saxmayacağı ilə bağlı bir öhdəlik götürür.
Bu öhdəliyi də mən keçən dəfə də səhv etmirəmsə, sizin ekran vasitəsilə demişdim ki, hətta oliqarxların hamısının parlamentdə fraksiyaları var. Azərbaycan müxalifətinin deyil, Azərbaycanda siyasi qüvvələrin deyil, amma oliqarxiyanın parlament fraksiyaları mövcuddur. Bu parlament fraksiyaları indi məlum olur ki, bir-birinlə döyüşürlər, hakimiyyət uğrunda mübarizə aparırlar və Azərbaycanda da belə bir irreal reallıq mövcuddur və bu irreal süjet onu göstərir ki, Azərbaycanda dövlət anlayışı, dövlət ərkanı, dövlət məfhumu tamamilə sıradan çıxıb və Azərbaycan hakimiyyəti sanki bir biznesmenlər yığınıdır ki, bu yığın da ancaq özünün şəxsi məqsədləri üçün yaşayır, şəxsi məqsədlər üçün fəaliyyət göstərir. Azərbaycan dövlət büdcəsi talanır. İndi mən bəzi iqtisadi məsələlərlə bağlı müzakirələrə qatılacağım sizinlə. Azərbaycanda bütün rəqəmlər, bütün makroiqtisadi göstəricilər, bütün mikroiqtisadi göstəricilər hamısı biabırçı vəziyyətdədir. Biz bilirik ki, Ermənistandan da bir çox göstəricilərlə geri qalırıq və Azərbaycan dövləti bütövlükdə təhdid altındadır. Bu cür biznesmenlərin təhdidi altındadır. Yaşam seçimlərinin təhdidi altındadır. Əli bəy, sualım belə olacaq. Yəni, bu açığı deyək, Azərbaycan siyasi tarixində rüsvaçı bir halda. Hətta deyərdim ki, külü diplomatiyasından da beş betər bir vəziyyətdədir bu dəqiqə. Necə düşünürsünüz? Vaxtıykən Hüseyn Abdullayevin hərəkətlərinə anında reaksiya verən Milli Məclisin Disiplin Komitəsi nəyə görə buna susur? Çünki özür istəyirəm, elə sırağa gün Rafael Cəbrayıl haqqında daha bir qalmaqal mediyaya sızdı. Bu da Azərqaz Bankın onu məhkəməyə verməsidir. Bu da hal, bu halda var. Siz bilirsiniz, Azərqaz Bankın da əvvəlki çağırışda rəhbəri deputat idi. Bəli. Oradan görür ki, bunların şəxsi əlaqələri yaranıb. İnciliyi var, yəni. Nəsə, indi çıxıb üzə ki, Rafael müəllimi vurmaq olar. Ona görə indi hamı növbə ilə bu adamların oğruları ilə bağlı, iqtisadi münasibətlərdə nadürüstlüyü ilə bağlı şikayətlər olacaq. Bu, təbii haldır. Mən nəyə görə Hüseyn Abdullayev o cür İnsan Komissiyasının hədəfinə tuş gəldi, ancaq bu adam haqqında heç bir ölçü götürülmür kimi bir məsələyə aydınlığa gətirmək istəyirəm. Ümumiyyətcə, bilirsiniz, bu hakimiyyətin bir kuralları var, yazılmamış qanunları, qaydaları var və bu qaydalara görə əgər sən ümumi daxla, o oğru dünyasında buna apşək deyirlər, əgər apşəka xələl gətirmirsənsə, hakimiyyət eşqinə düşmürsənsə, hakimiyyətin siyasi dayaqlarına asi çıxmırsansə, sənə dəymirlər. Cahangir Hacıyev 60-dır. Yəni, devalvasiya vaxtı bu komandanın əsas adamlarını aldatmışdı və devalvasiya əməliyyatından istifadə edib varlanmışdı. Ona görə də onu cəzalandırdılar. Baxın, indi bizim Siyavuş Novruzovun bəyanatına qayıdıram. Açıq şəkildə deyir ki, filan illərdə işləmiş, müddətdə işləmiş nazirlər, oliqarxlar, onlar özlərini yaxşı aparmasalar, onlar barədə ölçü götürücü. 4 müddət deyir. 20, 18, 15 və 10 il müddətində işləmiş nazirlər haqqında danışır. Amma biz bilirik ki, dəyişilən nazirlərin sayı daha çoxdur. Bu misal özü də göstərir ki, Azərbaycan iqtidarı sən ona qarşı çıxmayana qədər, hakimiyyət iddiası ortaya qoymayana qədər sənin işi yoxdur. Bax, onun haqqında 1000 dənə söz danışılan adamları başını sığallayıb, heç bir olmamış kimi aparırlar, kafedra müdürü qoyurlar, müəssisə rəhbəri qoyurlar, akademiyan institutlarına direktor təyin edirlər. Bunlar bir daha göstərir ki, Azərbaycan iqtidarının fəlsəfəsinə görə, yazılmamış qaydalarına görə, sən nə qədər uğrayırsan uğra, onsuz komandamız bir o vərdişi özünün əsas peşəsi sayan adamlardan ibarətdir. Ruslarda buna Krugavay Paruka deyirlər. Yəni, bir dəstəvari uğurluq, dəstəvari qarşılıqlı, güzəşli bir mövqi. Azərbaycanda bunun ekvivalenti yoxdur, təəssüf olsun ki. Amma bu Krugavay Paruka deməkdir ki, bir dəstənin nümayəndələri neyin illərsə eləsinlər, bunlar üçün keçir. Nümunələr də yüzlərlə saymaq olar Azərbaycanda ki, bu adamlar hakimiyyətə asi çıxmayana qədər, hakimiyyətin yönləndirilməsində mane olmayana qədər çox rahat şəkildə yaşayırlar, oğradıqlarını xərcləyirlər, ölkənin əsas adamlarına çevirirlər, dırnaq arasında hörmətli şəxslərinə çevirirlər, amma əslində bütün normal dünyada bunların adı oğrudur. Və bunlar, belə deyək də, tənqid hədəfi olmalıdırlar, cəmiyyətin nifrət hədəfi olmalıdırlar. Çünki bu adamların oğurluqları müqabilində Azərbaycan xalqı bu günləri yaşadığı sosial, ağır sosial həyatı yaşamaqdadır. Azərbaycandan 4 milyondan artıq insan köçüb gedib. Bu adamların oğurluğu Azərbaycandan bunları oğrayan.
uzaqlaşdıran. Bu adamların oğurluğudur ki, Azərbaycanın bugün dövlət büdcəsi 30 milyard manatdan artıqdır. Bu adamların oğurluğudur ki, Azərbaycanda bugünləri orta aylıq əmək haqqı biabırçı və gülünc vəziyyətdədir. Biz Ermənistanın da uzuruq əmək haqqına görə, indi son dövrə qədər olan minimum əmək haqqına görə. Orta aylıq əmək haqqı Ermənistandan və Gürcüstandan geridir. Yəni bu biabırçılıqlar o səbəbdəndir ki, Azərbaycan hakimiyyətinin ayrı-ayrı nümayəndələri işləri gücdən ancaq oğurluq olub. Bunlar ailələrini buradan çıxardıblar, pulları keçirdiblər xarici dövlətlərə. Mən anlaya bilmirəm. Bunların bu bağışlanma səbəbi nədir? Mən başqa səbəb anlamıram ki, bunlar belə çıxır ki, hamısı oğurlayır. Oğradıqlarına görə də hamısı bir-birinin tayıdır və bunlar cəza görmürlər. Nə vaxta qədər ki, indi Rafael Cabrayevlarla bağlı heç nə olmayacaq. Güya İqbal Məmmədovla bağlı nəsə olacaq. Onunla da bağlı heç nə olmayacaq. Çünki bu adamlar böyük mənada hakimiyyətə diş göstərtmirlər. Və bu proseslərdə iştirak etmirlər. Siyavuş Novruzov bəyanatı göstərir ki, müxalifətə pul oturanlar cinayətə cəlb oluna bilərlər. Ancaq olar, oğrayıblar, onun təbiri izlədirsək, ətraflarına, ailələrinə, yaxınlarına, qohumlarına unikal şərait yaradıblar ölkənin daxilində, hətta ölkənin kənarında. Onlar sakit yaşaya bilərlər, amma bu 4 nəfər kimdirsə, o 4 nəfər hakimiyyətin hədəfindədirlər, belə çıxır ki, onlar müxalifətdə dəstək verdiklərinə görə və yaxud da siyasi iddiaları olduqlarına görə bu təzyiqə məruz qala bilərlər, əgər düzəlməsələr. Burada da Siyavuş Novruzov çox maraqlı bir ifadə işlədir ki, əgər geri qayıtmasalar, hakim ailəni müdafiə etməsələr, hakim komandanı müdafiə etməsələr, onlar haqqında ölçü götürülə bilər. Demir, çünki Azərbaycan qanunlarla deyil. Həmin o yazılmamış qaydalarla idarə olunur. Sən mənə sadiqsənsə, nə bilirsən ged elə bu ölkəni çala, tap, nə istəyirsən elə, dağıt bu ölkəni. Bircə mənə qarşı çıxma. Bu hakimiyyətə qarşı çıxma qalan nə bilirsən elə bu millətlə. Ona görə əslində bizim bu problemlərimiz mövcuddur ki, Azərbaycan hakimiyyətinin fəlsəfəsi bundan ibarətdir. Bizim də etirazımız müxalifət olaraq budur. Biz deyirik ki, Azərbaycanı dövlət çərçivəsinə qaytarmaq lazımdır. Bu şirkət deyil ki, bu oğru dünyasının bir qurumu, quralları deyil ki, bu dövlətdir və dövlətlə bu cür davranılmaz. Biz hakimiyyətdə olanları dövlət intizamına dəvət edirik. Dövlətin quruluşunu qaytarmağa dəvət edirik. İndi biz Yeni Azərbaycan Partiyasının iki mərhələsini yaşamışıq. Mərhum Heydər Əliyevin dövründə hər halda dövlətin institutları bu cür vəziyyətdə deyildi. Mən bunu deyirəm və altını da cızıram ki, Yeni Azərbaycan Partiyasının 3-cü ildən sonraki versiyası əslində yazılmamış qaydalarla idarə olunan bir komanda versiyasıdır. Heydər Əliyev nə var idisə o dönəmdə, orada da vardı korrupsiya, orada da vardı rüşvət, orada da özbaşınalığı vardı. Amma bir qorxu var idi, bir hürkü var idi, bir adamın, birinci şəxsin bir çəkintisi var idi. Bu adam onları məhşər ayağına çəkə bilirdi, bunları ictimai qaydada qamçılaya bilirdi. Ancaq indi biz son 15 ildə, 16 ildə utanmalısan ifadəsindən başqa bir sərt ifadəyə rast gəlməmişik. Nə vaxta qədər bu adamlara hədə qorxu gəlinəcək, nə vaxta qədər bunlar haqqında ümumi sözlər diləyəcək, amma cinayət olaraq ortada heç bir nəticə olmayacaq. Bunlar cəzalandırılmayacaq. Baxarsınız, Rəfail Cəbrayevlə da bağlı bir iş olmayacaq. Əgər onun hakimiyyət iddiası olmayıbsa bu illər ərzində. Bu adamlar təkcə ondan bundan borc alıb ölkəni talamayıblar ki, bu adamlar öz mənzil sahib alanlarını da incidiblər, bu insanları da o məsələdə aldadıblar, ölkədən pul çıxardıblar xeyli miqdarda, Türkiyə keçirdiblər vəsaitlərini. Bu adamların dövlət təfəkkürü yoxdur. Ona görə mən keçən dəfə də müsahibəmizə dedim ki, parlament dəyişməlidir, hökumət dəyişməlidir, hökumətin baş naziri Azərbaycan xalqının sifəti olan bayrağı dəyişir, prinsipləri öz bildiyi kimi şərh eləyir. Bu nə dövlətdir? Belə dövlət olur. Baş nazirə qarşı da ki, eşitmir də bu ölkədə nə prokurorluq var, nə prezident var, nə başqa qurumlar var. Heç kəs eşitmir bunu. Azərbaycanda dövlət bayrağının prinsipləri təhqir olunur gündən günə. 2018-ci ilin yayından bu vəziyyətdir. Heç kəs də ölçü götürmək istəmir. Məhkəməyə müraciət edə bilmirsən, bunlar haqqında ölçü götürülə bilməz, məhkəmədə baxıla bilməz. Nədir bəyəm, baş nazir qanunlardan yuxarıda duran bir adamdır. Mən məhkəməyə müraciət eləməyə təşəbbüs göstərdim ki, deyirlər hüquqşünaslar ki, bunu məhkəməyə verə bilməli, bunun əməlindən biz şikayət eləyə bilməli. Necə olur bu? Azərbaycanda məhkəmə instansiyaları biabırçı vəziyyətə salınıb. Bir misal deyimsə, bu maraqlı misalda Azərbaycan ictimaiyyəti baxda heç vaxt eşitməyib. Ekskluziv deyirəm Kanal 13-ə. Bu borclular barədə 1.6 milyard vəsait büdcədən ayrıldı və kredit borcu olan 10 min dollara qədər olan şəxslərin borcları qaytarıldı. Axı, bu borc haqqında Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin qərarı vardı. Konstitusiya Məhkəməsinin qərarında birmənalı yazılmışdı ki, bu borclar haqqında
heç bir araşdırma, heç bir şəhs, şəhər heç bir addım atıla bilməz. Bir mənalı yazılmışdı Konstitusiya Məhkəməsində. Baxın, prezident sərəncam imzalayır bu ilə bağlı. O sərəncam parlamentdə müzakirə olunmamış imzalanır. Büdcənin hansı maddəsindən o 1.6 milyard qaytarılır, onun haqqında cəmiyyətdə heç bir məlumat mövcud deyil. Və Konstitusiya Məhkəməsinin heç bir halda müzakirəyə çıxarılmayan qərarı prezident tərəfindən təksib edilir. Belə ola bilməz. Belə ola bilməz. Prezident icra hakimiyyətinin rəhbəridir. Konstitusiya Məhkəməsi bizim məhkəmə hakimiyyətinin ən yüksək instansiyasıdır. Bunun çıxardığı qərarı başqa hakimiyyət qolu bu şəkildə hörmətsizcəsinə kənara qoya bilməz. Başqa tərəfi var məsələn. Axı, büdcə qanunu parlamentdə baxılır. Parlament haqqında qanun qərar çıxarılır. Necə olur ki, bu büdcədən 1.6 milyard ayrılır, parlament buna baxmır. Bu haqda bir qərarı yoxdur ortada. Belə dövlət institutları olmaz, belə hakimiyyət qolları olmaz. Bizim etirazımız bunadır. Axı, dövləti dövlət çərçivəsinə qaytarmaq lazımdır. Biz bunu dəfələrlə deyirik, indi çıxıb özləri deyirlər ki, bizim nazirlərimiz oğrudurlar, bizim nazirlərimiz nə edirlər? Bunlar özləri dilləri ilə deyirlər bu məsələləri. Buna etiraz eləmək lazımdır. Azərbaycan dövlətini öz məcrasına qaytarmaq lazımdır. Biz sabahları erməniləri o separatçı hissəsini qoyaq kənara. Azərbaycan vətəndaşı olan Dağlıq Qarabağ ermənilər. Necə bu dövlətin çərçivəsini qaytara bilərik ki, Azərbaycanda dövlət adına, konstitusiya adına, qanun adına bir məsələ yoxdur. Azərbaycanın anayasası fərdlərə uyğunlaşdırılır. 2002-ci dəyişiklikdə, 2009-cu il dəyişiklikdə, 2016-cı il dəyişiklikdə Azərbaycan Respublikasının vətəndaşına uyğunlaşdırılıb. Anayasa da vətəndaşa uyğunlaşdırırlar. Nə olsun onların səlahiyyətləri böyüdür, nə olsun onların statusu yüksəkdir? Onlar da Azərbaycan vətəndaşıdır. Bir halda ki, Azərbaycan konstitusiyasından dediyim nümunələrdə bu oyunlar çıxarılır, bu cür sayğısızlıq göstərilir. Təbii ki, Azərbaycanda dövlət haqqında danışmaq və o Azərbaycan hüdudlarına qaytarılmalı olan o asi vətəndaşlarımız bu məsələlərə əsas götürməli, demokratiya sahəsində, seçki sahəsində, hakimiyyət qollarının formalaşdırılması istiqamətində olan qanun pozuntularından danışmam, saatlarımız yetməz bunlar haqqında danışmağa. Bu nümunələr göstərir ki, Azərbaycan dövləti Ermənistan tərəfinə Dağlıq Qarabağ məsələsini ən az ona görə uzacaq ki, oradakı hakimiyyət legitimdir və qanunlara hörmət eləyir. Ona görə uzacaq ki, Azərbaycanda qanunlar tanınmır və Azərbaycanda hakimiyyət qolları legitim deyil. Bir dənə bu məsələ bizi bu məsələlərdə zəif salır. Mən o biri nüansları qoyuram kənara, o biri məsələlər haqqında danışmaq istəmirəm. Biz təcili surətdə bu məsələlərdə düzəliş eləməli bir toplum olaraq, cəmiyyət olaraq, millət olaraq nə vaxta qədər bu dövlət qurumları ayaq altında olacaq, nə vaxta qədər konstitusiya sayğısızlıq ünvanı olacaq, belə ola bilməz axı. Maraqlısı odur ki, Əli bəy, həmin bəyanatından sonra Siyavuş bəyin hətta prokurorluq heç bir cinayət işinin açılmadığını elan etdi. Bu, absurd bir hadisədir. Əgər hakim partiyanın nümayəndəsi bunu rəsmən etiraf edirsə. Büdcəyə toxunduz, elə büdcədən danışaq. Dünən mediaya sızan xəbərlərdən biri, ölkədə ən çox pul ayrılan prezident administrasiyasının olduğu xəbəri idi ki, büdcədən ora ildə 98 milyon pul ayrılır. Aha. Necə düşünürsünüz, bu ştatın çoxluğundan əmək irəli gəlir, yoxsa prezident administrasiyası öz əməkdaşlarını daha çox qiymətləndirir? Bilirsiniz necədir, mən bir rəqəm dediyim isə, məhz dövlət orqanlarında işləyən şəxslərin maaşının qaldırılması haqqında prezident sərəncamı oldu. 50% onlara qaldırdı, hüquq mühafizə orqanlarına 40% maaş qaldırdı. Yenə də haqqı tapdalanan və seçki saxtalaşdırılmasında iştirak edən müəllimlərə maaşı cəmi 20% qaldırıldı. Yəni, onsuz da bu icra orqanlarında, dövlət orqanlarında işləyən adamların maaşı yüksəkdir, dövlət qulluqçu statusu daşıyan adamların, onlara 50% maaş qaldırılır, müəllimə 20%. İndi gələcəm o qiymət artımı məsələsinə. Ümumiyyətcə, Azərbaycanda mən sizə bir şey deyim, bütövlükdə konstitusiya dəyişməlidir. Çox güman ki, prezident və yaxud parlament seçkiləri olarsa, mən partiyanımızın və mənim prezidentliyə namizəd olaraq bu konsepsiyam haqqında, proqramım haqqında danışacağım. Azərbaycanda bütün bir konstitusiya dəyişməlidir, idarəçilik fəlsəfəsi dəyişməlidir. Baxın, Azərbaycanda prezident administrasiya adlı bir qurum da var. Faktik olaraq hökumətdə olan əksər strukturlar orada öz təsdiqinin təkrarını tapır. Azərbaycan reallığında biz bilirik ki, Azərbaycan siyasətinin yönləndirilməsi məhz prezident aparatından baş verir. Yəni, məhkəmələr də oradan idarə olunur, parlament də oradan idarə olunur, hökumət də oradan idarə olunur. Əslində, bizə mənim fikrimcə, ya biz prezident administrasiyasını Gürcüstandakı kimi dəftərxanaya çevirməliyik, bu sırf yazışma işləri ilə məşğul olmalıdır və prezident tərəfindən hüquq normativ aktların
nəzarətdə saxlanılması, onun tərəfindən imzalanılan hüquqi normativ aktların tənzimlənməsi, parlamentlə əlaqə, məhkəmə orqanlarının əlaqə funksiyasını həyata keçirməlidir. Dəftərxana statusunda, Gürcüstan versiyası. Ya da biz bu halda hökuməti gücləndirib, hökumətin vəzifələrini, icra vəzif funksiyalarını həyata keçirmək nəzərdə tutan bir struktur müəyyənləşdirməli. Misal üçün, Amerika versiyası, Fransa versiyası, orada baş nazir olsa da əsas icra strukturları Fransada mən nəzərdə tutam. Ümumiyyətlə, Amerika Birləşmiş Ştatlarında heç baş nazir funksiyasında həyata keçirilir. Prezident bilavasitə hökumətə strukturlara rəhbəri eləyir. Dövlət katibi var, o xarici işlər naziri funksiyası yenidir. Qalanları da prezidentin bilavasitə nəzarətindədir. Yeri gəlmiş orada 20 nazir var. Azərbaycanda 35 nazirlik var. Hələ mən dövlət nəzarətində olan şirkətləri nəzərdə tutam. 1-6-7 də o cürə dövlətin şirkətləri var. Azərbaycan görsə 10 milyonluq ölkə hara? Dünya lideri hara? Orada cəmi 20 nazir var. Baş Noruz Məmmədov kimi baş nazir orada saxlamazdır, ehtiyacı da yoxdur orada. Ya da ki, biz prezident administrasiyasına, bu Amerika versiyası kimi yığmalıyıq hər şeyi, ora gücləndirməliyik prezident aparatını, baş naziri, nazirə kabinetini ümumiyyətlə ləğv etməliyik. Ləğv et. Bunlardan ikisinin birini saxlamaq lazımdır. Yəni, bizim o dövlət xərclərimiz, siz 98 milyon sırf prezident administrasiyasından bağlı yəqin edirsiniz. Ümumilikdə Azərbaycanda idarəçilik xərcləri 4 milyard manata yaxındır bu ilki dövlət büdcəsində. 4 milyard manata yaxın vəsait idarəçilik xərclərinə sərf olunur. Yəni, bu əslində Azərbaycanda qeyri-rasional idarəçilikdən xəbər verən məsələdir. Baxın, Azərbaycanda hökumət müəyyən məbləğdə vəsait tapa bilmir ki, uşaq pulunu versin. Bəli. Uşaq pulu elə müzakirədə deyil, müzakirədə vermək istəmirlər. İndi düzdür, burada populist sözlər deyənlər də var, bəziləri çıxır, deyir ki, 200 manat uşaq pulu verilməlidir. Bu, absurd bir rəqəmdir. Bu, cəmaata xoş gəlmək üçün cəmaata allatmaq lazımdır. Mən tapşırıq verdim, araşdırdılar. Deməli, 200 manatdan uşaq pulu vermək üçün 0-dan 18 yaşa qədər. Azərbaycan dövlət büdcəsinə təxminən 7 milyarddan artıq güc manat vəsait cəlb olunmalıdır. Ancaq bu uşaq pulunu vermək üçün 200 manatdan. Bu məsuliyyətsiz bəyanatlar verilməməlidir. Amma Azərbaycanın dövlət büdcəsinin gücü var ki, 80 manatla 100 manat arasında uşaqlara doğulan təzə uşaqlar başlamış, 18 yaşına qədər uşaqlara pul arası. Bu təxminən 3 milyarda yaxın vəsaitdir. Orada nəzərə alsaq ki, ümumanlı sosial yardımların da bir qismi avtomatik olaraq sıradan çıxacaq. Onda bu uşaqlara pullar verilməlidir. Uşaqların saxlanılması üçün, ailələrə yardım göstərmək üçün. Və burada artıq məmurların ünvanlı sosial yardımdakı kimi ailələrə müdaxilə edib bu pulların 6 ayını alıb cibini Səlim Müslümov vaxtında dəmiydi bu. Dəbiydi də, bilirsiniz də. Alırdılar 6 ayını qoyurdular cibinə, kartı özlərində saxlayırdılar məmurlar. Sonra qalan 6 ay gələndə verirdilər həmin adama. Birli belə bölürdülər. 6 ay nazirin olurdu, 6 ay da vətəndaşların. İndi bu məsələ də sıradan çıxacaq. Bilinəcək ki, bu ailədə nə qədər uşaq var. Qoy bunların da ailələrinə verilsin. Onsuz düzdür, uşaqları bunların xaricdə yaşayır. Amma onlara versinlər, 80 manat, 100 manat versinlər. İndi bunlar, mən təcrübələnmərəm, bunlardan kimsə çıxıb desə ki, mən sosial yardım alırım ünvanını. Mən həqiqətən təcrübələnmərəm, bunlardan hər şey gözləmək olar. Ona görə qoy bunların uşaqlarına da pul versin. Amma bu rəqəm 80 manat, 100 manat arası olarsa, həm buna dövlətin gücü çatar ödəməyə, həm də bu zəruri bir məsələdir. Buna pul tapmırlar, qalan nə üçün pul xərcləyirlər? Və yaxud da ki, bu tibbi sığortanı, bilirsiniz, 1999-cu ildən bunlar qanun qəbul edib. İndi mən sizə maraqlı bir şey deyəcəm, bu da eksklüzivdir. Azərbaycan cəmiyyətində müzakirə olunmayıb. Şəxsi kanallardan əldə elədiyim məlumatdır. Baxın, bunlar 99-dan tibbi sığortanı tətbiq eləməlidirlər ki, insanların sığortası olsun, həkimə getməyə imkanı olsun. Bir üstə Azərbaycan vətəndaşın mütləq əksəriyyətinin, bunlar özləri gəlib xaricdən müalicə alırlar. Yerdə qalan da müalicə almaq üçün gedir, kredit götürür, evindən qızıl satır, borc götürür faizlə. Bu hallar var da, onkoloji xəstələrin illərlə dərmana ehtiyacı olur. Çox bahalı müalicəsi var. Türkiyədə bu dövlətin xərcidir. Ermənistanda bu dövlətin xərcidir. Azərbaycan hökuməti bunu eləmir. Eləmək fikri də yoxdur. Çünki bu xalq bunlar üçün bir bioloji materialdır. Onlar xalqa bu cür baxırlar. Özlərinki kimi baxmırlar. Bu tibbi sığortanın tətbiqi bilirsiniz ki, 18-ci ildə Yevlax və Mingəçevirdə pilot layihə kimi iki rayonda tətbiq edildi. Bu ilin əvvəlində başlamalıydılar, başlamadılar. Təbib agentliyi yaratdılar. Bu agentliyə bütün Səhiyyə Nazirliyinin, bütün yox, əksər müalicə müəssisələrini təhkim elədilər təbib agentliyinə. Bu təbib agentliyi bu ilin sonundan, gələn ilin əvvəlindən tibbi sığortanın icrasına başlamalıydı. İndi orada da müəyyən nüanslar var, orada da təmiz görülməyib işlər. İndi onlar haqqında da deyərəm sizə. İndi məndə olan məlumata görə Səhiyyə Naziri məktub yazıb prezidentə ki, sən müalicə müəssisələrini qaytar mənə,
agentlik ancaq pulla məşğul olsun, maliyyə tərəfi ilə məşğul olsun. Çünki ayın 1-dən artıq Azərbaycan vətəndaşlarına pul tutulmağa başlayacaq tibbi sığorta ilə bağlı. Malıcı müəssisələri qalsın mənim nəzarətimdə. Yəni, bu ilin 9-cu ayı qutarır. Hələ indi bunlar aydınlar ki, tamamilə başqa prinsiplər işləmək lazımdır. Yəni, gülüncdir, bu hökumət başını itirib. Bu hökumətin bilmirəm, indi əvvəldən iş qabiliyyəti olub yoxsa, indi imməkcə baxırsan ki, bunlar elə o dissonans şəkildə fəaliyyət göstərirlər. Verirlər ilin əvvəlində agentliyə, indi də ayılıblar ki, agentlik mən özüm üçün də maraqlıdım, o sahəni biraz bildiyimə görə deyirəm. Hə, bu agentlik bu səhiyyə müəssisələrinin hansı infrastrukturla nəzarət edəcək? Pis, yaxşı səhiyyə nazirində bu imkanlar var idi. Bu işləmiş, sazlanmış bir kanallar var idi, nəzarət vardı. İndi bunların öz üsulu vardı işləmək. Üstə hamı haqq verir də, o kanallar işləyir. O haqqdan imtina eləmək lazım gələcək, başqa üsullarla keçmək lazım gələcək. Bunlar bilmirlər necə eləsinlər ki, o puldan biraz mənimsəsinlər. İndi çox maraqlıdır, indi o nüansları deyirəm. Baxın, bütün səhiyyə müəssisələri verilmişdi təbibə, indi bilmirəm prezidentin qərarı nə olacaq. İndi qaytaracaqmı Səhiyyə Nazirliyinə, yoxsa Təbib Agentliyində saxlayacaqmı? Bilirsiniz, əvvəldən Təbib Agentliyi hər yerdə bütün avadanlıqların siyahıya alması ilə məşğuldur. Bütün tibb müəssisələri nəzarətə götürülür və onlar tərəfindən avadanlıqları inventarizasiya edilir. İndi nətər olacaq, bu bilmirəm. İndi baxın, təbibə verilib bütün tibb müəssisələri, Milli Onkologiya Mərkəzi verilməyib. Sual olur, niyə? Bu tibbi onkologiya mərkəzinin nə üstünlüyü var ki, bu Səhiyyə Nazirliyinin balansında saxlanılmalıdır. Bütün müəssisələr verilir, o saxlanılır. Bu oftalmologiya mərkəzi niyə saxlanılır Səhiyyə Nazirliyində? Nədir burada məqsəd? Nədir Azərbaycanda vətəndaşlar bir qismi sığorta ilə müalicə alacaqlar, bir qismi Səhiyyə Nazirliyinin tabiçiliyində olan məsələlərdə gəlib müalicə almalıdırlar. Niyə? Kimin pulu ilə formalaşdırılıb onların maddi texniki bazası? Azərbaycan dövlətinin deyilmi? Nəyə görə bunlar saxlanılmalıdır Səhiyyə Nazirliyinin balansında? Bu suallar, mən bilirəm, nə cavablarını, bunların cavabını da verəcəm. İndi bu hökumət cavab versin ki, niyə bütün müəssisələri verirlər agentliyə? Qaytaracaqlar, qaytarmayacaqlar, başqa mövzudur. Nəyə görə bu tibbi müəssisə saxlanılır Səhiyyə Nazirliyinin balansında? Mən bilirəm, niyə saxlanılıb. Nəyə görə Bakı Sağlamlıq Mərkəzi verilmir həmin təbib agentliyinə? Burada maraqlı bu sualların altında yatan çox maraqlı məqamlar var. Necə olur bu üç müəssisə bu sığorta prosesindən kənarda saxlanılır? Bunu izahatın versin, hökumət zəhmət olmasa. Sizcə səbəbi nədir? Səbəbi subyektiv məsələlərdir, deyəcəm zamanı yetişəndə. Mən gözləyirəm ki, bu yazışmaların sonu nə olacaq? Bəlkə elə həmin məsələlər hamısı qayıdacaq təzədən Səhiyyə Nazirliyinə. Hələ bu gülməlidir, bunlar lətifədirlər başlanacaq. Özləri də bilmirlər nə edirlər. Əvvəl ilin əvvəlində bir qərar qəbul edirlər, ilin sonunda başqa qərar qəbul edirlər. Baxın, bu Azər silahı bildiniz də necə oldu da? İlin 1-2 ay əvvəl ləğv elədilər, keçirdilər şirkət statusuna, indi təzədən qaytarıb nazirlik statusu eləyib. Çünki bu dövlətin aydın strategiyası yoxdur. Bu dövlətin yönləndirən adamların nə etməli olduqlarını sona qədər bilmirlər. Kampaniya başlayıblar, pambıq əkirlər, nə bilim, barama əkirlər, tütün əkirlər. Baxırsan, ilin 8 ayında ötürdükləri xaricə, valyuta gətirən nədir müəssisələr? Ancaq neft və qaz. Amma biabırçılıq olar, belə biabırçılıq olar. Bu hökumət, bu Noruz Məmmədovdan baş nazir olar. Hə? Bu sual edirəm də sizə, Noruz Məmmədovdan baş nazir olar. Bu kartofa 2 dollar tətbiq eləyən adamı gətirib hökumətin başına qoyarlar. Bu Medvedevə bənzəyən bir adamdır da. Yəni bu adam tıxsız balıqdır, heç nə eləmir. Nə deyirlər baş üstə? Nə, onu müsahibə vermişdi ki, prezident çağırdı, mənə dedi ki, sənə baş nazir qoymaq istəyirəm. Dedi, get fikirləş. Bir həftədə getdim, oturdum fikirləşmək, çox heç istəmirdim mənə başına. Bir də eşitdim ki, mənə çağırdı, dedi, get parlamentə təsdiqə. Yəni, bu adam özü də psixoloji olaraq baş nazir olmağa hazır deyir. Əli bəy, bu məqamda bir sual verəcəm. Bizim baş nazirlərimizin, sizin dediyiniz kimi, tıxsız balıq olmağının səbəbi nədir? Bəlkə Xəzərdə Asetrin tipli balıqlar çoxdur. Çünki ancaq o tip insanlar. Çünki bu adamlar əslində bu hökumət formal bir şeydir. Hökumət bir söz nə üçündür Azərbaycanda? Baş nazir nəyə lazımdır? Bütün bu qüsurlar baş nazirin üstünə qoyulacaq məqamı çatanda. Hökumətin başında sən icra qurumuna rəhbərliyəsən, sənin günahındır, sənin filandır. Uğur mənimdir, ziyan sənindir. Bu ona görədir. Yəni, burada müqavimətsiz adam olmalıdır, burada dişsiz adam olmalıdır, bura idarə olunmaq üçün qoyulmayıb ki. Baxın, Azərbaycanda 7-yə yaxın dövlət şirkəti var. İndi sayacam onları. Sokardır, Azər İşıqdır, Azər Qazdır, Azər Sudır, Azaldır, Metropolitendir.
Siz xəbərimiz var ki, bunlar Azərbaycanı borcla yükləyiblər. Ancaq bu müəssisələrin, 15-16 milyarda yaxın borcu var. Bugünkü Azərbaycanın dövlət büdcəsini ki, bunlar 15 milyarddan bir qədər artıq deyirlər, yalan deyirlər. Bu müəssisələrin, sadaladığı müəssisələr həmin borcu 36 milyard manat səviyyəsinə qaldırıblar. Ancaq SOCAR'ın 9 milyard dollardan çox borcu var. Ancaq SOCAR'ın. Əlbəttə, sizcə bu təbii deyilmi? Çünki o sadaladıqlarınızın rəhbərlərinin hər birinin xaricdə mülkləri var, korrupsiya hallarında adı hallarında. İndi mən, burada məntiqi sual çıxır ortaya. Baxın, bunlar hamısı şirkətlərdir. Bir Azərbaycanda bir arada olan orta statistik Azərbaycanlı tanıyırsınız ki, işıq pulu verməsin. Xeyr. Ha, tanımırsınız, düzdür. Su pulu verməyən, qaz pulu verməyən Azərbaycanlı tanıyırsınız, tanıya da bilməsiniz. Deməli, belə çıxır ki, bunlar əgər bu şirkətlər ziyanla işləyirlərsə, deməli, bu yuxarıda olanların pulları, ödəmədikləri pullar bu şirkətləri borcla işlədir. Bəli. Bir məntiq bunu deyir. Bu bir. İkincisi, bunlar illərləndir Azərbaycan dövlət büdcəsindən və xarici banklardan borc alırlar. Ancaq bu illəri bizim dövlət büdcəmizin 10%-nə yaxın vəsaiti biz borc qaytarmışıq. 2 milyard manata yaxın vəsaiti biz dövlət borcunun faizlərini və əsas kütləsini qaytarmışıq. Baxın, bu şirkətlərin rəhbərləri niyə cəzalandırılmır? Niyə ildən ilə borca salan bu hökuməti, bu dövləti, vətəndaşları borca salan bu adamlar cəza görmürlər, yerlərində qalırlar? Bax, nədir səbəb? Mən sizə deyirəm ki, bu şirkətlərin heç biri borcdan işləmir, heç biri ziyan eləmir, bu pullar oğurlanır. Əks halda məntiq onu deyir ki, bu adamlar cəzalandırılmalıdır, deyilmi? Bəli. Cəzalandırılmırsa, deməli, bu adamları təyin edən instansiyanı bunlar razı salırlar. Elə də elə deyir. Bəli. Məntiqlə elə. Yoxsa biz bu məsələləri xarici auditə versək, xarici audit ildən ilə bizə gülər ki, yaxşı, bu ildən ilə ziyanla işləyən bu şirkətləri başa düşdüm. Bu rəhbərləri niyə yerindədir? Niyə bu rəhbərləri saxlamışsın? Məqsəd nədir? Azərbaycan vətəndaşlarının hər birinin bu günləri, səhv eləmirəmsə, 3600-3700 manat borcu var. Hər bir vətəndaşımızın. Ümumilikdə dövlət borcumuz 21 milyard dollara yaxındır. Siz bilirsiniz, neft fondunda topladığımız vəsait 40 milyarddan artıqdır. Onun yarısı qədəri borcudur. Sual edirəm, Azərsuya damcı şəkildə bina tikməyinə dəyər. Bu borcla işləyir də, ziyanla işləyir. Rövnəq Abdullayev üçün tikirsən o 500 milyonluq binanı. O binanın mahiyyəti dəyişəcək. 50 yerdə də ofislər var. İşim yoxdur, ofislər. Bu binanı işləyirsən 500 milyona. Milli Bank, mən keçən dəfə sizə deyim, ancaq 2 il ərzində 10 milyard pulu göyə sovurub. Bu adam yerində oturub, indi bunlar üçün təzə bank tikir, binası tikirlər. 500 milyon dəyərində, valyuta dəyərində. Nə üçün tikirlər? Buz kristalı şəklində tikilən bina kimə lazımdır? Azərqazın binası, Azərişığın binası. Nəyə lazımdır bunlar üçün binalar? Bunlar sarayda oturmalıdırlar. Bilirsiniz nə sarayda? Tövlədə oturmalıdırlar. Bunlar bu işlə tövlədə oturmalıdırlar. O cür məşhur dünya standartına uyğun biznes binasında oturmamalıdırlar. Azərbaycan indi kənd təsərrüfatı naziri üçün bina tikirlər. O gün mənə bu işlərlə məşğul olan adamlarımızdan biri Norveç, daha doğrusu Niderlandın kənd təsərrüfatı nazirinin binasını göndərdi. Həmin naziri xeyli, səhv eləmirsə, 70 milyarda yaxın və gəlir əldə edir ildə. Azərbaycanın ixracatının cəmi 2.1% kənd təsərrüfatından gəlir. Bu kənd təsərrüfatı naziri üçün super binanın tikilməsi nəyə lazımdır? Korrupsiya layihəsidir. Korrupsiya layihəsi, bu uşaq pulunu vermirlər, təqaüdçülərin vəsaitini qaldırmırlar, 6 milyard yarım tikinti ayırırlar. Nə lazımdır bu tikinti? 9 ay yekunlaşır. Nə görmüşsə Azərbaycanda nə tikilib? Hə? Bu 6 milyard yarım hara xərclənib? Hesabatını versinlər də. Hara xərclənib bu pul? Özdə o tikinti şirkətləri də özlərinə məxsusdur. Bəs bu korrupsiya layihəsidir də. Baxın, indi bunların şikayət ünvanlarından biri Azərbaycanda xarici müxalifət məsələsidir ki, xaricdə müxalifət fəaliyyət göstərir, söyüş söylənir, nəyin ilə filan edirlər. Bu Azərbaycanda siyasi partiyalara, mən 15 ildir partiya sədriyəm, bir manat, mən xaricdən pul almıram, dirənib dayanmışam da, hamı dirənib dayanmayacaq axı. Kimsə sınacaq, kimsə sənə əyiləcək, kimsə xaricdəkilərə əyiləcək. Xaricdəkinə əylən avtomatik casus olacaq, sənə əylən lakey olacaq. Sənə lakey lazımdır bu ölkədə. Sənə xarici casus lazımdır. Sən özün bu dövlətdə partiyaları niyə maliyyələşdirmirsən? 10 milyon manat hesablatdırmışam. Azərbaycanda 50-yə yaxın partiya var fəaliyyət göstərən. Əgər 10 milyon manat vəsait Azərbaycanda siyasi partiyalara ayrılsa, hər bir partiyaya 200 min manat vəsait üçün illik.
Sən bunu niyə etmirsən? Azərbaycan dövlətinə məgər siyasi partiyalar lazım deyil, məgər dövlətin təməli siyasi təşkilatlar deyil, sən niyə görə insanları vadar edirsən ki, ya sənin qabağında əyilsin, ya xarici dövlətlərin qabağında əyilib casusa çevirsin, bu dövlətin maraqlarını satsın. Niyə ayırmırsınız bu pulu? Niyə ayırmırsınız? Bu suala cavab versinlər ki, şikayət edirlər ki, Azərbaycanda bəzi müxalifət qüvvələri xariciləri işləyir, ermənilər işləyir, kimi işləyir. Ha, işləyəcək də, yaşamaq istəyir də bu da. Bunun vəzifəsi, bunun peşəsi siyasətdir. Sən buna imkan yarat ki, bu adamlar ölkəni, ölkə üçün fəaliyyət göstərsinlər. Nəzarət olub vəsaitə. O vəsaiti məqsəddə ayır, amma ayır da. Bu dövlətə axı siyasi partiyalar lazımdır. Elə növbəti sualımı toxundunuz. YAP hakimiyyətində təmsil olunan YAP sədrinin müavini Əli Həsənov belə bir çıxış edib ki, Azərbaycan müxalifəti xarici qrantların hesabına yaşayır. Savadsız müxalifətdən heç nə gözləmək olmaz. Ona görə də YAP hakimiyyəti uzun illər hələ hakimiyyətdə qalır. YAP sədrinin hansı mavini? Baş nazirin mavini. Ha, o Ələsanov. O da siyasətdən danışmağa başlayıb. O getsin 2 milyard pulu o itib orada. Onun hesabatı versin. Hətta digər belə bir bəyanatı da var ki, Azərbaycan ordusu günü bugün torpaqları geri qaytarar. Sadəcə olaraq prezident qan tökülməsini istəmir. İndi başa düşmədim. Pasifist mövqeyində onda imza atsınlar, bağışlasınlar Erməniyədə torpağı. Nə danışırlar bunlar? Bu marazmatik bəyanatlar kimə lazımdır? Gömlər prezident Əliyevə kömək edirlər bu ilə. Sual edirəm mən onda. Ala bilirsiniz, niyə almırsınız? Düşmənsiniz. Torpağı almaq niyyət, gücünüz varsa, niyyətiniz yoxsa onda sual edirəm. Kimə xidmət edirsiniz siz? Mənə savadsız deyir, mən müxalifətin nümayəndəsiyəm. Onun savadı çatırsa, cürəti çatırsa, gəlsin bura, debata, sizin kanala. Mən ona sübut edim ki, savadsızın böyüyü odur. Nə savadsız? O mənə deyə bilər savadsız. Mən ona sübut edirəm ictimai qaydada ki, onların elementar savadları yoxdur. Elementar savadları yoxdur. Əvvəldə nə demişdi? Əvvəl deyib ki, xarici qrantların hesabını yaşayır. Mən bir söz deyim. Hörmətli Əli müəllim, axsaqqal adamsınız. Siz sübut eləməsiniz ki, mən xaricdən 1 manat qrant almışam, siz ümumiyyətcə Azərbaycanda ziyalı adına, axsaqqal adına iddia eləməyən bir şəxsi. Bu nəvəs adam öldürən Ələsanov da canidirlər də bunlar. Hə, bu adamlar düz deyir, baba nəvəyə cavab vermir. O baş, və yaxud nəvə babaya görə cavab vermir, amma onun o qatil nəvəsini qatil eləyən bunun özünün qaçqon.com-dan mənimsədiyi pullardır. Bu adamın nə ixtiyarı var mənə deyir ki, mənə böhtan atır, mən Azərbaycan müxalifətinin nümayəndəsiyəm. Sübut eləsin bu hökumət bütövlüyündə ki, mən 1 sent pul almışam aradansa. Ona görə bunlar mənlə bacara bilmirlər. Biz savadsız. Bunların deputatları gəlir, bunların nazirlərini çağıran, bunların komitə rəhbərlərini çağıran, onun özünü çağıran. Gəlsin bura, mən onlara sübut edim ki, savadsızdırlar. Mən əyanı surətdə sübut eləmişəm ki, bunların savadsızdırlar deputatları. Bunların deputatları özləri deyirlər ki, oğrudurlar, aparıb vəsiləni girov qoyurlar. Nə bilim, minlə oyundan çıxırlar. Mən deyirəm bunu. Bunların nazirləri uğru olduğunu özləri deyirlər ki, həm prezidentin partiyadakı ən yaxın köməkçisi, ən yaxın silahçı Siyavuş müəllim deyir ki, mən demirəm ki, bunlar güya öz aləmlərində prezident Əliyevə xoş gəlmək üçün bu cür bəyanatlar verir, göy müxalifətlə mübarizə aparır. Belə mübarizə aparmazlar. İndi mən sizə məlumat deyim ki, bunlar indi yeni Azərbaycan partiyasının səfərbər ediblər, bütün dövlət orqanlarına tapşırıq veriblər ki, gedin müxalifətin dediklərinin altından şəhri yazın. Skrin edin, göndərin bizə, bu cür hesab, gedin hökuməti qurun, gedin iş görün, gedin bu korrupsiyanın qabağını alın, Azərbaycan iqtisadiyyatını diversifikasiya edin, gedin baxın, görün bu uğurluqlar nədən baş verir, bu fərsizliyi haradan töyləyir. Bunların işi gücü, mən rəqəmlər, rəsmi rəqəmlər səsləndirdim, mən bu günləri. Bu məsələlərə, bu suallara cavab verin. Sən mənim verdiyim çıxışın altında şərh yazmanın ki, mənim mövqeyim dəyişir, cəmiyyətin mənə münasibətimi dəyişir. Bütün cəmiyyət tramvayda, indi o tramvay yoxdur avtobusda, metroda, bazarda, dükanda, küçədə, xeyirdə, şərdə bunların əleyhinə danışırlar. Mən deyirəm bunu. Bunu bütün dünya hesabatları deyir. Beynəlxalq Valyuta Fondu deyir ki, Azərbaycan iqtisadiyyatının 60%-dən yuxarısı kölgə iqtisadiyyatdır. Mən demirəm, bunu. Bunu xaricdəki ekspertlər deyir. Geçsinlər, ona cavab versinlər. Geçsinlər, dünya hesabatlarında durduqları yerə baxsınlar. Azərbaycan yeganə dövlətdir ki, prezidentin ehtiyat fondu var. Bu nəyə görə olmalıdır? 62.500 nəfərə ayda təqaüd verir, hörmətli prezident Əliyev. O da mənim kimi partiya sədridir. O da mənim kimi seçkilərə qatılmalı. Düzdür, mənə seçkiyə bıraxmırlar ölkədə, prezident seçkilərinə bıraxmırlar. Bilirlər də, bazar mizeylər. Sual edirəm, mənim aponentim, mənim vizavim
mənim qarşı tərəfim və həmkarım. Nəyə görə cəmiyyətdə 62.500 ailəyə birbaşa yardım eləmək üstünlüyünə malik olmalıdır, preferensiyasına malik olmalıdır? Nəyə görə? Nəyə görə bu qeyri-bərabəri yaranır? İldə Prezident fondundan 100 milyon manatdan artıq vəsait bu ələ alma kampaniyasına sərf edilir. Əməkdar artistlərə, xalq artistlərinə, xüsusi adlı təqaüdçülərə, hətta birinci qrup əlillərinə də Prezident şəhid ailələrinə öz fondundan pul ayırır. Nəyə görə ayırmalıdır? Nəyə görə dövlət verməməlidir, Prezident verməlidir o pulu? Nəyə görə? Nəyə görə məyinlə rəqib ola biləcək növbəti mərhəldə bir şəxs 62.500 ailəni ələ alır? Dövlət orqanlarında işləyənlər ələ alınır. Ordu bunların xeyrinə səs verir, polis bunların xeyrinə səs verir, prokurorluq bunların xeyrinə səs verir. Hələ bunlar azmış kimi 62.500 ailəndə bu adamlar təqaüd yoluna ələ alırlar. İndi mən burada bir məsələni demək istəyirəm. Qoy versinlər. Əslində bu ləğb olunmalıdır bu prezident fondu. Dünyanın heç yerində yoxdur. Analoq ölkə olmayan ölkə, ona görə biz analoq olmayan ölkə, özlərinin dediyi kimi. Bunlar bilməlidirlər ki, Azərbaycan xalqı artıq oyanıb. Nəyə görə Ermənistandan az maaş aldığının sualına cavab axtarır? Nəyə görə orta aylıq əmək haqqına görə Azərbaycanın geri qaldığını deyilir? Bunun maaş artımından danışırlar. Bəli. Mən maraqlı rəqəmlər deyəcəm sizə, o ictimaiyyətimiz bilsin ki, bunlar maaşı necə qaldırırlar? Bir rəqəm götürək, ixtiyari rəqəm. Tutalım ki, Azərbaycan vətəndaşı 2015-ci ilə qədər 500 manat maaş alırdı. Hə? O 500 manat maaş o vaxt dollar ekvivalentində 640 dollar ekvivalentində idi. Həmin maaşı, 500 manat alınan maaşı, tutalım ki, hökumət qaldırdı, mən 20% müəllim maaşını demirəm. Ha. Heç 40% dövlət paqon daşıyan dostu, qardaşlarınızın da maaşını demirəm. Lap tutalım, mühüm dövlət orqanlarında işləyən, bu siz deyən idarəçilik qurumlarında olan dövlət məmuru ama 50% qaldırıldı. Həmin maaş oldu 750 manat. Elədir. Qaldırılandan sonra maaş. 750 manat maaşı biz əgər bugünkü dolların kursuna böləriksə, bu da təxminən 440 dollar məbləğində maaş edir. Baxın, bunlar bizim gözümüzə soxduğu maaş artımı, hətta 15-ci ilə qədər alınan maaşın 50% qədəri azdır. O vaxt əgər 500 manat maaş alan 640 manat dollar maaş alırdısa, indi maaş artımından sonra alınan maaşın məbləği dollar ekvivalentində 440 dollardır. Yaxşı, biz istehlakçı dövləti, bizim bütün ərzaq məhsullarımız, bir sıralarda təhsil və tibbi xidmətimiz xarici valyuta hesabınadır. Bu 640 dollar alan qənaət edirdi, gedirdi xaricdə istirahat edirdi, gedirdi xaricdə müayinə olunurdu, gedirdi xaricdə nəsə alıb gətirirdi və yaxud da xaricdən gətirilən malları istehlak edirdi. Açıq-aşkar görsənir ki, hətta bunlar 50% maaşı qaldırdıqdan sonra belə Azərbaycan vətəndaşlarının ən yüksək maaş alan təbəqəsi belə 15-ci il maaş alandan 50% az maaş alır. Bunlar nə ilə aladılar bizi? Buna islahat deyirlər bunlar. Yoxdur heç bir islahat. Azərbaycan vətəndaşları bilməlidir ki, yeni Azərbaycan partiyası onlara heç bir islahat verməyəcək. Çünki kafa dəyişməlidir. Bu qədər ölkədə təlatum var, baş nazirin birinci müavininin verdiyi bəyanata var. O, bizi ilə dialoqa gələn öz həmkarı Əli Əhmədov pis vəziyyətdə qoyur. Sabah mən Əli Əhmədov, əgər belə dialoq olacaqsa, mən ora getmək qərarı verəcəmsə, hörmətli Əli Əhmədovdan soruşacağım ki, ay Əli Əhmədov, sizin adaşınız, başqa həmkarınız, Əli Əhmədov deyir ki, müxalifət savadsızdır, müxalifət xaricdən qrant alır, bu deməkdir ki, casusdur, siz bizi ilə niyə əməkdaşlığa gəlirsiniz? Yəni, hakimiyyətin bir qolu bir sözü deyir, başqa qolu başqa sözü deyir. Yəni, hakimiyyətin bölünməsi, parçalanmasının əyanı nümunəsi, bax, budur. Əli bəy, təşəkkür edirəm. Siz də sağ olun. Çox sağ olun. Siz də sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.